Salam dostlar. İlk öncə, əgər kanalıma abunə olmamışsınızsa, aşağıdakı abunə düyməsini basıb kanalıma abunə olun və yeni videolardan xəbərdarlıq olmaq üçün zil düyməsini açın. Dostlar, bura Konyaaltı çimərliyinin yanındakı olan turistik bir bölgədir. Bura həm yerli vətəndaşlar gəlir, həm turistlər çox axın eləyir. Hava da bir gün istidir, 21 dərəcədir. İnsanlar isti vaxtı çox axın eləyir dənizin qırağına. Gəlirlər, dincəlirlər, istirahat eləyirlər. Stolbaların qabağında kiralıq skuterlər görmək olur. Yəni, skuterin xüsusi proqramı var, onu yükləyirsən, ondan sonra kiralamaq olur. O, belə velosipedlər üçün xüsusi dəmirlər də quraşdırıblar ki, velosipedi gəlib saxlamaq üçün. Velosiped yox, xüsusi belə zolaqdan ibarətdir. Göy zolağın üstündən yalnız velosiped, skuter, bir də ki, elektromotosikl sürmək olar. Sol tərəfdə velosiped zolağı, sağ tərəfdə qaçış zolağıdır. Enchanté.
burada belə bir xüsusi qablar qoyurlar. Elə bil ki, köhnə paltarlar, lazımsız paltarlar kiməsə lazım deyilsə gətirib atırsan buranın içinə. Kimə ehtiyacı varsa götürə bilər yəni. Sonra aparırlar xüsusi bir yerə. Orada boşaldırlar, orada elə bil ki, paylayırlar. Bir dənə nə körləyir bütün bu Antalyanın belə gözəlliyini. Bu nəqliyyat. Yəni maşınlar necə gəldi sürürlər, yəni Azərbaycandakı kimi. Bax burada görürsünüz də piyada keçididir. Bax piyada keçidində dayanmırlar maşınlar. Yəni necə gəldi sürürlər. Nə qədər insaflı olanlar dayanır, saxlayır, keçirsən. Baxın bax mən dayanmışam, keçmək istəyirəm, heç biri saxlamır. Görürlər hətta məni. Amma saxlamırlar maşını. Bax bir dənə bu nəqliyyat sistemi Antalya'da həll olunsa hər şey düzələcək. Elə bil Antalya'nın görkəmini belə modern olduğunu, turistik bölgə olduğunu körləyən bir şey var. O bir nəqliyyatdır yəni. Ümumiyyətlə zebra xəttində, yəni piyada keçidində də maşınlar saxlamır. Yəni o biri tərəfə keçmək istəyəndə. Bir də ki, bax belə səkiləri zəbt edir maşınlar. Gördüyünüz kimi maşınlar durub səkilərdə, insanlar bax rahat səkilərdən keçə bilmir. Bax bir dənə bunu körləyən budur. 26 ilçəsində ümumiyyətlə məscid çoxdur. Bu da bax bu məscid də düz Konyaaltı plajının qabağındadır. Məscidin sol və sağ tərəfində hotel və yaşayış binaları var. Antalya'da məscid çoxdur. Məscidlər də çox gözəl üslubda tikirlər. Bax minarəsi də bax belə ağ rəngdədir. Gözəl görünüşü var. Burada hər gün də azan səsi verirlər. Bir yerdən də eşitmək olur bu azan səsini. Olur ki, əsl müsəlman ölkəsinə gəlmisən. Azanın gözəl səsini eşidəndə də insan dincəlir və rahatlaşır. Bunun çox olması da məni çox sevindirdi. Həqiqətən, Antalyanın hansı bölgəsində gedirsən get, istər Konyaaltı ilçəsi olsun, istər başqa ilçələr olsun, hər yerdə gözəl bir məscidlər görmək olur. Demin də nə çəkdi ki, dənizin qabağında, düz hələ plajın qabağında bu məscidləri tikirlər. Çox həqiqətən çox gözəldir. Həm də turistlərin də marağını çox çəkir. Çünki turistlər də həqiqətən gəlirlər bu məscidlərin yanına, şəkil çəkdirirlər, girirlər içinə, baxırlar. Bu da Konyaaltı ilçəsində olan başqa gözəl görünüşlü bir məsciddir. Camiləri o qədər gözəl tikirlər ki, həm buranın vətəndaşlarının və turistlərin marağına səbəb olur. Velosiped olan parka. Burada xüsusi velosiped stasiyonu var. Burada velosipedləri kiralamaq olur. Antbis şirkətinə aiddir, yəni ki, firması. Antbis proqramını həm telefona yükləyə bilərsiniz, oradan kiralaya bilərsiniz. Həm də ki, gedib xüsusi olanın köşkləri var şəhərin mərkəzindədir. Oradan elə bil ki, kart alaraq, kartın içinə pul yükləyərək elə bil ki, velosipedləri kiralaya bilərsiniz. Yəni fərqi yoxdur. 10 lira, 20 lira, 50 lira, 100 lira yükləyirsiniz karta. Onu, ancaq bunu şəhərin mərkəzində eləmək olur. Muradpaşa tərəfdə, Antalyanın mərkəzində. Burada xüsusi köşk yerləşdiriblər. Buradan velosipedi kiralamaq olur. Burada da qeyd olunub üstündə 1.50-dir, yəni 1 lira 50 quruş. Burada xəritə var, hansı xəritələrdə stasiyonlar var. Orada gedib siz velosipedi təhvil verə bilərsiniz. Bu ekrandır. Ekranda elə bil ki, kredit kartınız varsa, yəni nəqliyyat kartı varsa, Antalya kartı. Deməli, buradan siz velosipedi kiralaya bilərsiniz. Kredit kart, Mastercard, Visa ilə də kiralamaq olur. O da elə bil ki, buranın vətəndaşları və gələn turistlər rahat şəkildə elə bil ki, kredit kartını daxil edərək kiralaya bilər. Bu köşkün üstündəki yazılara diqqətlə oxumaq lazımdır. Burada ətraflı məlumat veriblər, necə kiralamaq olur velosipedi.